Hadisə səhər saatlarında baş verib. Təyyarənin gölə düşməsindən sonra dərhal Fövqəladə Hallar Nazirliyinin xilas etmə qrupu və helikopter əraziyə gəlib. Qəzə ilə bağlı mediyaya hər hansı açıqlama verilməsə də, bəzi məlumatlara görə təyyarədə 2 ekipaj üzvü olub və onlar da yaralı olaraq xilas edilib. Yayılan məlumata görə təlimçi ekipaj üzvlərindən birinin adı Tahir Ağaquliyevdir. Digər heyət üzvünün şəxsiyyəti ilə bağlı hələlik açıqlama verilməyib. Təyyarənin hansı səbəbdə gölə düşdüyü ilə bağlı da ilkin ehtimallar var. Qəziyə səbəb təyyarənin mühərrikində baş verən nasazlıq olub. Pilotlar təyyarənin hər hansı bir yaşayış məsələsində düşməsini önləmək üçün onu bura, masazın ərazisindəki duz gölünə istiqamətləndiriblər. Təyyarənin Zabat qəsəbəsindəki aerodromdan havaya qalxaraq təlim uçuş həyatı keçirdiyi də bildirilir. Hazırda hadisə yerində Fövqəladə Hallar Nazirliyi, polis və prokurorluq əməkdaşları çalışır. Təyyarənin qəzaya uğramasının səbəbləri araşdırılır. Elnur Şibliyev, Tacət Nasifoğlu, Bakı.